Ukraynada gənc qadın avtoxuyqan peydə olub. Söhbət Lvov şəhərinin 26 yaşlı sakini Azərbaycanlı Elnarə Əbiyevadan gedir. Son illərdə o, dəfələrlə yol hərəkəti qaydalarını köbut şəkildə pozduğu və avtomobili sürücülüyü vəzqəsi olmadan idarə etdiyi üçün saxlanılıb. Lakin yanvarın 7-sində Əbiyeva biraz da uzağa gedib. Lvov polisinin mətbuat xidmətinin rəsmi məlumatına əsasən, avtomobili idarə edən qadın təxminən saat 14-də General Çuprinka küçəsində saxlanılıb. O, qarşı yolda yerləşən tramvay xəttinin üzərinə çıxıb. Polis əməkdaşları sürücüdən sənədlərini təqdim etmək istəyiblər, lakin Əbiyeva bundan imtina edib. Qayda pozucusu ilə ünsiyyət zamanı müfəttişlər fikir veriblər ki, qadın özündə deyil və narkotik sərxoşluğu vəziyyətindədir. Elə bu vaxt Əbiyeva gözlənilmədən maşını sürüb və müfəttişlərdən birini vuraraq kənara tulluyub. Bundan dərhal sonra avtoxuyqan qadın ikinci müfəttişi də vurub, lakin bu müfəttiş daha möhkəm çıxıb və maşının kaputundan yapışıb. Yaranmış vəziyyət Elnarəni dayandırmayıb. O, kaputun üstündə polis müfəttişi ilə maşını bir neçə küçə boyunca qovub. Təxminən 500 metrlik bu məsafə yol boyu quraşdırılmış kameralara düşüb və əsl Hollywood filmlərini xatırladıb. Nəticədə Elnarə Əbiyeva müfəttişi kaputun üstündən yerə ata bilib və polis əməkdaşı böyük sürətlə yola sıçrayıb. Qadın sürücü isə aradan çıxıb. Məlum olduğuna görə, xəsarət almış polis əməkdaşı təcili yardım maşını ilə xəstəxanaya çatdırılıb. Onun qolunun sınığı və bir sıra digər xəsarətlər aldığı müəyyən olunub. Sosial şəbəkələrdə Əbiyeva Elnarə Star adı ilə tanınır. Qeyd edək ki, hazırda onun səhifəsi qapalıdır. Maraqlıdır ki, yerli fəal Martin Brest Facebookda qızın qaçdığını ancaq adının Interpolun bazasına daxil edilmədiyini yazır. Lvov polisi isə bildirir ki, hüquq mühafizə orqanlarının əməkdaşına müqavimət göstərən və zor tətbiq edən xoliqanı 5 ilə qədər azadlıqdan məhrum etmə cəzası gözləyir. Əslində, Əbiyeva soyadı bizim üçün tanışdır. Elə bu səbəbdən bu avtoxuyqan xanımın Azərbaycanlı məmurlardan birinin yaxın qohumu olub olmamasını araşdırmağa çalışırıq. Yaxın günlərdə bu barədə ətraflı məlumat verəcəyik.